Değerli həmvətənlər, əziz xalqım, dünənki o möhtəşəm, izdihamlı yürüş bir daha xalqımızın istənilən zaman toplaşıb öz sözümüzü deməyə sübut etdi ki, biz yanı bunu bacarırıq. O dünənki möhtəşəm əzəmətli yürüş onu göstərir ki, Azərbaycan xalqı hələ Qarabağı unutmayıbdır. İlham Əliyevdən Qarabağ tələb eləməyin vaxtıdır artıq. 28 ildir xalqı yola verən bu şərəfsiz hakimiyyətdən Qarabağı tələb eləməyin vaxtıdır, əziz xalqım. Beləliklə, bugün həmin o izdiham davam eləyəcək. Diqqət, diqqət. Bəli, bütün Azərbaycan dünənkindən daha əzəmətli, daha izdihamlı. Bugün bütün Bakı ayaqda olmalıdır. Hələ də, mən baxıram orada Nəcməddinlə baş qərargah rəisi Nəcməddinlə Zakir Qaralov şəhidləri çiyninə alır. Yalandan xalqa artistlik eləyirlər bunlar. Halbuki bütün koordinatları Nəcməddin vermişdi. Şəhidlərimizi o öldürdü. Əziz xalqım, dayanmaq durdu yoxdur. Bu hakimiyyət bu gün, bu gecə hamı çıxır meydana. İlham Əliyevi dəvət edir. İlham Əliyev, ya bu dəqiqə Qarabağ alırsan, ya da ki istifa verib cəhənnəm olub gedirsiniz bütün hakimiyyət. Yetər artıq 28 ildir bu xalqı yola verdiniz. Təxribat məsələsinə gəlirəm. Əziz xalqım, şəkillərdə, sosial şəbəkələrdə paylaşılıbdır. DTX-nın general mayoru Rauf Xəlilov, Fəxriyə Xələbovanın qardaşı, Mehribanın qohumu DTX tərəfindən qəsdən Milli Məclisdə sızdırılıb, təxribat törətmək məqsədi ilə qəsdən hakimiyyətin bir planı idi. Əziz xalqım, bu gün də dünənki kimi meydanlar dolmalı, amma bu dəfə nə badə meydanları biz tərk edərik. Biz meydanlara çıxıb İlham Əliyevdən Qarabağ tələb eləməliyik. And olsun Allah, o şəhidlərin qanı bizə haram olar. Halal eləməz şəhidlərin qanı yerdə qalıb, əziz xalqım. Bir daha deyirəm, bir gün bütün Bakı ayaqda olmalıdır. Dünən ayaqda olmayanlar bu gün bütün Bakı ayaqda olmalıdır. Artıq rejimin sonu deməkdir bu. 28 illik bu xalqa verilən zülmün sonu deməkdir, əziz xalqım. Bütün Azərbaycan bu gün meydanlara axışır. Dünən Milli Məclisi açanlar da polislər olubdur. Detxanı ora töküblər, özləri təxribatla məşğul olublar. Əziz xalqım, səslənim xalqa. Təxribatçıları dərhal meydandan qovursuz və heç bir təxribata getmirsiniz. Sadəcə gedirsiniz, oturursunuz Milli Məclisin qabağında, Azadlıq meydanın qabağında. Vəssalam. Dünən 1 milyon 600 min, bu bilirsiniz nə deməkdir? 1 milyon 600 min Azərbaycanlı çıxdı meydanlara, bu bilirsiniz nə deməkdir? Ermənilər qorxu içindədir. Ermənilər qorxu içindədir ki, bizim daidalarımız olan Əliyevlər məhvə doğru gedir. Yəni biz də məhvə doğru gedir, əziz xalqım. 28 illik rejimin artıq sonunun bir addımlığındayıq. Gəlin, sona qədər gedir, əziz xalqım. Qarabağı tələb eləyən, illərlə verildiyimiz şəhidlərin qanını yerdə qoymayan, əziz xalqım. And olsun Allah, o Milli Məclisdə oturanlar bu xalq üçün təhqirdir, söyüşdür. O Siyavuşun, Elmanın orada oturması Quran haqqı bu millət üçün təhqirdir. Nəcməddin koordinatları verdi, şəhid elədi. Generalımızı öldürtdürdü orada. Bunu yerdə mi qoyaq biz, əziz xalqım? Bu yerdə mi qalmalıdır bu şərəfsizlik? Nə deyirsiniz? Bu gecə dizlərini atacaq. Dünən hakimiyyət bəzi məmurlar artıq ailəsini ölkədən çıxardıbdır. Əziz xalqım, bugün hakimiyyət kanalları başlayıb təxribat. Yenə də deyirəm, təxribatı eləyən DTX-nın general mayoru Rauf Xəlilov olubdur. Qəsdə Milli Məclisə soxublar. İndi bugün hakimiyyət əlində bayraq tutub. Əziz xalqım, gəlmiş isə sonuna kimi. Mübarizəyə davam. Vəssalam, biz Qarabağ istəyirik. İlham Əliyev, çıxır amı İlham Əliyev, biz Qarabağ istəyirik. Bəs o oyunu nədir? Nəcməddin Sadıqov şərəfsizlər dərhal asılmalıdır, edam olunmalıdır. Şəhidlərin qanını yerdə qoymayız xalqım. İrəli ancaq. İrəli.